Efirdə gündəlik verilişidir, studiyada Bəxtiyar Əsanovdur. Rumıniya Prezidenti Klaus Yohannis Azərbaycanda səfərdədir. Ötən gün Prezident İlham Əliyevlə keçirilən görüşdə ölkələrimiz arasında enerji sahəsində əməkdaşlığın daha da dərinləşdirilməsi, Azərbaycandan Rumıniyaya təbii qaz nəqlinə və Rumıniyanın Qaradəniz sualtı elektrik və rəqəmsal qoşulma layihəsində iştirakına dair geniş fikir mübadiləsi aparıldı. Bugün isə Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 9-cu iclası və ilk dəfə Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 1-ci iclası keçirilir. Hər iki mövzu üzrə telefon bağlantısında müsahibim İlqar Vəlizadə ilə söhbət edəcəyik. İlqar müəllim, hər vaxtınız xeyir. Xoş gününüz olsun. Təşəkkürlər. İlqar müəllim, Azərbaycan-Rumıniya diplomatik münasibətlərinin qurulmasından ötən 30 il ərzində əlaqələrimiz necə inkişaf edib və ötən gün hər iki ölkənin dövlət başçılarının görüşündə hansı məsələlər müzakirə olundu? Tarixə nəzər salsaq, deyə bilərik ki, Rumıniya, Azərbaycan, demək olar ki, həm Şərqi Avropada, ümumiyyətlə Avropa İttifaqı çərçivəsində ən fəal diyaloq üzrə tərəfdaşdır. Niyə? Çünki bizim əlaqələrimiz ən yüksək səviyyədə təxminən 90-cı illərin ortalarından inkişaf etməyə başlamışdı. O vaxt Rumıniyanın o vaxt birinci prezidenti Ion Iliescu, milli lider Eydər Əliyev ilə sıx əlaqədə olan bir siyasi xadim idi və demək olar ki, o vaxtlar Azərbaycan-Rumıniya münasibətlərin bir növrəsi qoyulmuşdu. Ondan sonraki illərdə əlbəttə ki, bu diyaloq davam etdirilmişdi və Rumıniyanın demək olar ki, bütün siyasi liderləri, prezidentləri Azərbaycanda dəfələrlə səfər etmiş. Azərbaycan prezidenti Cənab İlham Əliyev bir neçə dəfə Rumıniyada səfərdə olmuşdu və bu səfərlər əsasında çoxlu mühüm sənədlər imzalanmışdı. O cümlədən strateji əməkdaşlıqla bağlı tərəfdaşlıq sənədi imzalanmışdı. Digər sənədlər, çox mühüm sənədlər, xüsusilə də enerji sahəsində əməkdaşlığı nəzərə tutan sənədlər yer gəlmişdi. O demək lazımdır ki, bizim eyni zamanda hərbi sahədə də əməkdaşlığımız mövcuddur və vaxtıyla 10 ildən çox olan bir vaxtda belə bir sənəd Rumıniya ilə biz imzalamışdıq və Rumıniya NATO ölkəsi olaraq həm Azərbaycan Azərbaycan ordusunun NATO standartlarına uyğunlaşdırılmasında Azərbaycana müəyyən yardımlar edir. Digər tərəfdən Rumıniyanın ərazisində dəfələrlə hərbi təlimlər keçirilib ki, Azərbaycan ordusu fəal iştirak edir. Yəni, demək olmaz ki, bizim münasibətlərimiz yalnız enerji sahə ilə məhdudlaşır. Müxtəlif sahədə diyaloq var. Əlbəttə ki, təbii səbəblərə görə enerji sahəsi həmişə, həm keçən dövrdə, həm indi aparıcı sahə kimi çıxış edir. O kimi aldı, dediniz, bu qaz, canlı qaz dəhlizinin növbəti görüşü. Bu da çox əhəmiyyətlidir. Həm iki tərəfli münasibətlərin inkişafı prizmasında, həm də eyni zamanda Azərbaycan, Avropa İttifazı, Azərbaycan, Balkan ölkələrinin münasibətlərdə bu layihə və bu ilginc hər il keçirilən bu tədbir çox mühüm rol oynayır. Niyə? Çünki Azərbaycan burada qaz təminatçısı qismində çıxış edir. Amma bizim tərəfdaşlarımız vacib alıcılar qismində çıxış edirlər və burada da müəyyən strategiyaların hazırlanması, gələcəyə baxışların müəyyənləşdirilməsini və bu cür tədbirlər çox vacib rol oynayır. Yəni, Azərbaycan təkcə bu layihəni həyata keçirmir. Azərbaycan tərəfdaşlarla bunu edir. Tərəfdaşlar isə yeri gəlmişkən Rumıniya prezidenti onu da bir daha vurgulayıb ki, Azərbaycana etibar edir. Yəni, Azərbaycan o çox etibarlı tərəfdaş sayılaraq bax bu layihələrin həyata keçirilməsində vacib amil
oyunu. Niye? Çünkü indi dünya siyasetinde, iktisadiyetinde çok mürekkep prosesler gelir. Bazı hallarda, bazı meseleleri prognozlaştırmak olmur. Birçok hallarda biz onu da nezere almalıyız ki birçok hallarda bazı siyasi hadimler teklisi, hansı başka ülkelerde değişirler veyahut da ki bazıları için sözlerine böyle deyip de cevap değil de aşamalar bir söz değiller. O bir tarafta bir müayyen vakit değişende, konjonktura, siyasi konjonktura değişende başka söz değiller. Bu da reallıkta dünya siyasetinde. Ama Azerbaycan daha prognozlaştıran siyaset nümayiş ettirir. Hı hı. Daha itibarlı partner sayılır. Dertlerle bütün ülkelerin nümayendeleri, rehberleri demiştiler ki ya dediler ve doğrulurlar ki bu praktikada, tecrübede sunulan bir meseledir ki Azerbaycan prezidentleri söz verirse bu sözü mütlek əməl eləyəcək. Heç dərs hallarda hansısa bir sənəd onun sənədin imzalanması buna lazım deyil. Bax belə. Ona görə də yerə deyirəm, bu çox əhəmiyyətli formatdır, çox əhəmiyyətli görüşlərdir və müzakirə olunan məsələlər də əlbəttir ki həm Avropa gündəliyində həm iki tərəfi münasibətlərdə Azərbaycanla, Rumıniya, Azərbaycan, İtaliya, Azərbaycan, Balqaristan və digər ölkələrlə iki tərəfi münasibətlərdə mühüm olur. İlqar müəllim, Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurasının bu dəfəki iclası əvvəlkilərdən nə ilə fərqlənir? Ümumiyyətlə bu formata nəzər salsaq, biz görə bilərik ki, bu format hər zaman dəyişən format. Yəni yeni, artıq neçə ildir fəaliyyət göstərən bu format. İndiki yəni cari siyasəti və yaxud da iqtisadiyyatın tələblərinə cavab olan bir formatdır. Ona görə də biz Cənubi Qaz Dəhlizi yəni onunla bağlı söhbət aparanda və yaxud da fikir mübadiləsi aparanda mütləq nəzərə tutmalıyıq ki, bu inşaatda olan bir layihədir və həmən bugünkü, yəni bugünlərdə Bakıda keçirilən görüş ondan xəbər verir ki, artıq keçmişdə müzakirə olunan məsələlər bəzi hallarda aktuallığını itirir və yeni məsələlər, yəni gündəliyə yeni məsələlər daxil olur. Bu yeni məsələlərdən biri də, müzakirə olunan məsələlərdən biri də yaşıl enerji dəhlizidir ki, bu günlərdə onun həm bu dəhlizin ilk iclası keçiriləcək. Artıq ümumiyyətlə biz Cənubi Qaz Dəhlizindən çox deməli regional enerji dəhlizindən danışırıq və burada müxtəlif layihələr, o cümlədən həm qaz layihəsi, qaz nəqli ilə bağlı olan layihələr, həm enerji daşıyıcıların nəqlinə, ümumiyyətli enerji daşıyıcıları burada həm yaşıl enerjidən söhbət gedir. Gələcəkdə hidrogen enerjinin Avropa bazarlarına çatdırılmasından söhbət gedir. Ondan indi danışılır və predmetli müzakirə olunur bu məsələ. Digər tərəfdən gündəmdə olan vacib məsələ Cənub Qaz Dəhlizinin deməli həcminin artırılmasından indi danışılır. Niyə ki? Çünki layihə həcminin artırılması, çünki Azərbaycan Avropa İttifaqı ilə imzalanmış memorandum əsasən yaxın illərdə qaz deməli ixracatını iki dəfə artırmalıdır. İndiki infrastruktura buna cavab verməlidir. Və bəzi hallarda məsəl üçün transatlantik kəmərindən danışsaq, biz görə bilərik ki, yəni transatlantik kəmərin kapasitesi necə deyirlər, həmən bu əlavə qaz
həcmlərin Avropa və yaxud da ki İtaliya nəqil etməsinə kifayət etmir. Ona görə də bunun genişləndirilməsi ilə bağlı artıq işlər başlanılır, layihələndirmə işlər başlanılır. Digər tərəfdən baxın, indi Balkan ölkələri yaranmış, bax, son illər, son ilə bu bir il ərzində yaranmış bu qıtlıq, qaz qıtlığı ilə bağlı öz ərazilərdə yeni interkonnektorlar tikirlər, inşa edirlər. Bu interkonnektorların yəni qaz dəhlizinə qoşulması da çox aktual bir vacibdir məsələdir. İndi bunlar da bu məsələdə müzakirə olunur. Yəni əslində bu məsələlər, yəni məsələlər indi diqqət mərkəzində olan məsələlər. İlqar müəllim, bəs yaşıl enerjidən danışmışkən, yəni Azərbaycanın yaşıl enerji sektorunda kifayət qədər resursu varmı? Var, əlbəttə. Burada son illər ərzində mütəxəssislər böyük işlər aparılıb, yəni tədqiqat işləri aparılıb və müəyyənləşdirilib ki, təkcə Xəzər dənizində 184 min megavat enerji, yəni yaxşı enerji potensialı var ki, bu potensialın reallaşdırılması Azərbaycanı yaşıl enerji baxımından ən vacib ixrac edici bir ölkə çevirəcək və indi hal-hazırda bir çox xarici aparıcı kampaniyalar fəaliyyət göstərilir. Azərbaycanda Akba Power, Mazda, digərləri BP-nin özü artıq yaşıl enerjiyə daha böyük diqqət ayırmağa başlayıb və o da Azərbaycanın bu əldə olan potensialın aşkara çıxarılması və reallaşdırılmasına imkanlar yaradır. Əlbəttə bu layihələr uzun illik layihələrdir. Digər tərəfdən müəyyən infrastruktur işləri aparılmalıdır. İndi yüksək gərginlikli kabellərin, magistral kabellərin tikintisindən söhbət gedir. Digər tərəfdən indi hal-hazırda yaranan enerji istehsalat həcmlərin və güclərin həmən bu infrastrukturaya ötürülməsi məsələsi müzakirə edilir. Digər tərəfdən həmən bu yaşıl enerjini enerji balansına inteqrasiya olunmasından söhbət gedir. Yəni Azərbaycanda yeri gəlmişkən Azərbaycanın daxili enerji balansında yaşıl enerjisi yaxın illərdə təxminən 30-33 faizini təşkil edəcək və bu rəqəm artacaq. Eyni zamanda biz ixracın, həmən enerjinin ixracatından danışırıq. Əsas bizim ixracat, yəni belə alıcılarımız, həmən enerjinin alıcıları yaxın ölkələr Türkistandır, Bulgaristan artıq alır, Türkiyə maraqlıdır, əlbəttə ki Rumıniya, Rumıniyadan sonra Macaristan yeri gəlmişkən Azərbaycan prezidentinin yaxınlarda Macaristana da səfər baş tutur və burada da həmən bu layihə müzakirə olunur. Digər oyunçular çox maraqlıdır ki, digər oyunçular da maraq göstərilir. Serbiya maraq göstərir, Serbiya dəfələrlə deməli Azərbaycana müraciət edib və bildirib ki, əgər belə bir infrastruktura qurulsa, əlbəttə ki, Serbiya buna qoşulmağa hazırdır. Ona görə də bilirsiniz, enerji xəritəsi, yəni Avropanın enerji xəritəsi yenidən müəyyən olunur və Azərbaycan bu prosesdə aparıcı rollardan birini oynayır. Və çox maraqlıdır ki, Azərbaycan burada enerji hub rolunu oynayır. Niyə? Çünki digər oyunçular, yəni regionda enerji
resurslarıyla zengin olan ülkeler Azerbaycan'la münasebetleri kurmak istiyorlar. Peki bu enerji alıcıları yok. Aynı zamanda enerji ihracatçıları, mesela Türkmenistan'da, Kazakistan'da, onlar da Azerbaycan'dan istifade etmek istiyorlar. Burada yaranan infrastrukturdan